hazırladığımız kapsı transferi Andrey Lenyov'la bağlıdır. Futbolçudan gözlənən təhsilədir. Bu artıq, yəni, bu transferi, yəni bir neçə sondur ki, səhvlərlə yerdə qalan şahlıqdinin seyirdəki yerini itirədənin qazını qoruşdurmaq olarla teşəkkür edir. Çox sağ olun. Biz ümumiyyətlə bu yolla yəni bir xeyli vaxt var idi, danışma gedirdi. Sadəcə bilirsiniz, yəni son 7-8 ay bəzi təcrübəsiz deyil hal-hazırda, oyun təcrübəsi çatmır. Mən dönəm ilk məşqimizdə oldum. Yəni, hazırlığı deməzdim, tam yaxşı səviyyədə hal-hazırda, amma əsas qapıçıların belə deyək, yəni kimin olmaması özlərinə asılı olacaq və ona ümidlərimiz böyükdür. Əlbəttə ki, yəni karyerası haqqında asılı vermək ehtiyacı yoxdur. Çox yaxşı komandalarda, klublarda, çox yaxşı çempionlarda oynayıb. Və qarşıdakı günlərdə, qarşıdakı günlərdə hər şey bəlli olacaq, amma yəni biz dediyim kimi əvvəldən də biz bunu danışıqlarda olmuşduq və istəyirik komandamızda olsun. İnşallah, düşündüyümüz gibi